Salam dəyərli izləyicilər. Bu videoda sizlərə qəbul imtahanında abtrendlərin ən çox səhv etdiyi sualları izah edəcəm. Məsələn, bu sualı 73.53% abtrend səhv yazmışdır. Baxaq o suala, görək necə bir sualdır ki, çox abtrend e, bu sualı səhv yazıbdır. Sinifdəki gərginliyi səylə çalışmağımıza mane olurdu, nümunəsindəki sözlərlə bağlı düzgün fikirləri müəyyən edin soruşur. 1-ci bənddə sinifdəki sözünü veribdir. Sinifdəki sözü isimləndən düzələn yer zərfindir deyir. Ancaq e, bu yanlış variantdır. Sinif sözün köküdür. Kökü isimdir. Ancaq isimləndən düzələn sifətdir. Çünki daki dəki yalnız sifət düzəldir. Burada isə yer zərfi verdiyi üçün yanlışdır bu. Bu şəkilçiyə əlavə bir məlumat da verim ki, bu şəkilçi ilə düzələn sifətlər yalnız hansı sualına cavab verir? Ona görə bir yanlışdır, keçir növbəti variantda gərginlik düzəltmə sifətdən yaranmış isimdir deyir. Bu doğru variantdır, çünki sözün kökü gərmək felidir. Gərf felindən gərgin sifəti və sifətdən də gərginlik ismi yaranıbdır. Və burada da dediyi kimi düzəltmə sifətdən, bəli, gərgin düzəltmə sifətindən isim yaranmışdır. Bu doğrudur. Ona görə doğru olaraq ikini qeyd edirik. S-isim lə qoşmadır. E, bu yanlış variantdır. E, Burdakı la le zərf düzəldən leksik şəkilçidir, dəyər izləyicilər. Qoşma olanda kim ilə və ya hütədəki nə ilə sualına birinə cavab verməli və birgəlik vasitə mənasını bildirməlidir. Ancaq e, gördüyünüz kimi e, burada kim ilə və ya hütədəki nə ilə sualına cavab vermir və birgəlik e, və ya hütədəki vasitə mənasını bildirmir. Əksinə ə e, necə çalışmağımıza nə cür çalışmağımıza sualınca cavab verir və bu da zərfın sualıdır. Demək ki, 3 yanlışdır. Çalışmağımıza mənsubiyyət və hal şəkilçili e, düzəltmə feildir. Bu yanlışdır. Çünki söz sadədir. Çalış sözün köküdür. mağ məsdərin şəkilcisidir. ımız mənsubiyyət şəkilcisidir. a yerlik halın şəkilcisidir. Yəni yanlış olan burada düzəltmə verməsidir. E, yəni mənsubiyyət də var, hal şəkilçisi də var mani olurdu xəbər şəklindədir. Xəbər şəkli necə düzəlir, dəyərli izləyicilər? Bildiyimiz kimi, əgər bir feilin üzərində zaman şəkilçisi varsa, o xəbər şəklindədir. Və burada da ur şəkilçisini görürsüz və gördüyünüz kimi ur indiki zamanın şəkilçisi var, demək ki, xəbər şəklindədir. Və ondan sonra du da id-nin qısaldılmış formasıdır. Bunları tapmaq haqqında da qısa bir məlumat verim, dəyərli izləyicilər. Bildiyiniz kimi, ır üstü 4 şəkilçisi ya feil düzəldən leksi şəkilçisidir, ya da indiki zaman şəkilçisidir. Əgər bunun üzərinə ırın üzərinə məsdərlərin şəkilçisini artıra bilsə, feil düzəldən leks şəkilçisi artıra bilmirsə, indiki zaman şəkilçisidir. Yoxlayaq, olurmaq olurmu? Xeyr, o da, e, deməkdir ki, burdakı zaman şəkilçisidir, indiki zaman. Və d da bildiyimiz kimi yaş udi keçmiş zamanın şəkilçisi olur. Ya da ki idinin qısaldılmış formasıdır. Bunu necə bilərik ki, idinin qısaldılmış formasıdır? 2 üsul var. 1-inci bilirik ki, burada zaman şəkilçisi varsa, ikinci bir zaman ola bilməz. Bundan əlavə də d-dan qabağa məsdərin şəkilçisinə artıra bilirsiniz sizə. Şübhəli keçmiş zaman artıra bilmirsə ididir. Az öncə də gördük ki, orun üzərinə məsdərin şəkilçisinə artıra bilmədik. Demək ki, ordakı idinin qısaldılmış formasıdır. Demək ki, doğru variantlardan biri də 5 olacaqdır. Yəni Doğru cavabımız 2 5. Qeyd etdiyim kimi bu sualı e, uptrendlərin çoxu səhv yazmışdır. Statistikasına təkrar e, nəzər yetirək. Bu suala doğru cavab verənlərin e, faizi 17.24%-dir ki, bu da çox aşağıdır və yanlış cavab verənlər isə 73.53% e, bu sualı yanlış yazmışdır və 9.23% isə ümumiyyətlə bu sualdan imtina etmişdilər. Növbəti ən çox səfedilmiş sualdan biri də e, normalarla bağlıdır və burada konkret qrammatik normadan verilibdir. Və özü də soruşur söz sırasının pozulmasına görə, şəkilçilərin ardıcılığının gözlənilməməsinə görə və mübtəda ilə xəbər arasında uzlaşmanın pozulmasına görə qrammatik normanın pozulmasını istəyir. Öncə baxaq görə söz sırası hansı cümlələrdə pozulubdur? Gördüyünüz kimi baş qoyur cümlənin xəbəri deyil, xəbər ən sonda gəlməlidir, ancaq burada ortada gəlibdir. E və günəş də mübtədadır və cümlənin sonundadır. Demək ki, bu yanlış olacaqdır. E, yəni yanlış olacaq nədir? Yəni e, söz sırasına görə qrammatik norma pozulubdur. Ona görə də A-nı yazırıq 1-ə. Başqa harda söz sırası pozulubdur? Ən axırıncı variant, yəni E variantındadır. Eşit cümlənin xəbəri nəyi, harayımı? ə və burada da gördüyünüz kimi xəbər önə gəlibdir və bu da söz sırasının pozulmasına görə qrammatik normanın pozulmasıdır. Ona görə də yenidə birə qeyd edirik. Şəkilçilərin ardıcıllığının pozulmasını gördüyünüz kimi burdakı e, xəbərdə görürsünüz. keçmişlərdir, veribdir şəkilçi önə gəlibdir. Ona görə də bu B variantını gətirib bura qeyd edirik. Mübtəda ilə xəbər arasında uzlaşmanın pozulmasına görə bunu harda görürük dəyərli izləyicilər? Cümlənin xəbəri cavab verdilərdi və burada lər var, cəmdir. Və hər üçü də mübtədadır. Əsas tərəfi də gördüyünüz kimi təkdədir. Əgər mübtəda təkdədirsə, xəbər də mütləq cəmdədir e, olmalıdır. Və burada cəmdə verdiyinə görə e, demək ki, uzlaşma pozulubdur. E, ona görə də C variantını gətirib bura yazırıq dəyərli izləyicilər. Və dalğalar hey tələ tümlə çırpınırdı. Burada isə heç bir qrammatik normanın pozulması yoxdur. Çünki e, dalğalar cansız e, varlıqdır. Cansız varlıqların mübtədaları cəmdə olsa belə xəbərləri təkdə olmalı və çırpınırdı təkdə olduğu üçün deyi ni heç bir yerə yazmırıq dəyərli izləyicilər. Ona görə də bu sualımızın tək variantı A, 1-A, E, 2-B, 3-C variantıdır. Və nəzər yetirək bu sualın statistikasına görə e, dəyərliz izləyicilər, bu sualı necə yazıbdı abituriyentlər? E, Təəssüf ki, bu suala doğru cavab verənlərin e, sayı 27.tam 122% olubdur. Yanlış verənlər isə 58.tam 30%dir. Və ümumiyyətlə 14.tam 48% isə bu sualdan imtina ediblər. Yəni bu sualı yazmayıblar. Daha növbəti bir ən çox səf edilən suala baxırıq. Bu da norma ilə bağlıdır. Cümlələrdə ədəbi dilin normalarının pozulması baxımından uyğunluğunu müəyyən edən soruşur. Və bu dəfə tək qrammatik norma yox, ümumiyyətlə fonetik, leksik və qrammatik normanı soruşur. Fonetik normanı tapmaq üçün sözün düzgün yazılışını axtarmalıyıq və yoxda ki, durğu işarələrinin yanlışlığına baxmalıyıq. Və Burda işləsək sözünün e, düzgün yazılış qaydasında verilmədiyini görürük. Bu söz necə doğru yazılmalıdır? İşləsək. Söz normala doğru bu şəkildə yazılmalıdır. Yanlış yazıldığı üçün də demək ki, burda qrammatik e, fonetik norma pozulubdur. Ona görə də D-ni birə qeyd edirik. Sonra leksik normaya sözün doğru yerində işləməməsi məsələsinə baxırıq və bu da E variantındadır vətən müharibəsi haqqında film yazılmışdır deyir. Film yazılmaz, film çəkilər. Yəni burada çəkilmişdir olmalı idi. Ona görə də yenidə 2-yə yazırıq və qrammatik normuya baxırıq. E, Xəbərsizdirlər xəbər. Kim kənd cəmaətinin çoxu E kent samadının çoxu da cümlənin mübtədasıdır və gördüyünüz kimi mübtədamız təkdədir, dəyərli izləyicilər. Və qeyd etmişdik ki, əgər mübtəda təkdədirsə, xəbər də mütləq təkdə olmalıdır. Ancaq burada cəmdə verdiyinə görə uzlaşma pozulubdur və bu da qrammatik normanın pozulması deməkdir. Deyə A-nı da yazırıq 3-ə. Digər variantlara nəzər yetsək, ağacdakı meyvələr yerə töküldü. Burada heç bir qrammatik norma pozulmayıb. E, söz dü hamza düzgün yazılıbdır e, və sözlər hər biri doğru yerində işlədilibdir. O cümlədə bütün qrammatik normalarda yerindədir. Ona görə B-ni heç yerə yazmırıq və C. Sədaqət atlas zonu həvəslə eynidir. Eyni qayda ilə burda da heç bir norma pozulması yoxdur. Biraz abtrendlərin e, şübhələndiyi yer buradır. Ancaq bildiyimiz kimi atlas s ilə yazılanda e, hər xətalar toplusudur. Z ilə yazılanda isə parça növüdür və bu da sədaqət atlas donunu, yəni parçadan olan donu geyindi və e, burada da heç bir yanlışlıq yoxdur. Ona görə də B-ni də C-ni də heç bir yerə yazmayacaq. Bu sualın cavabları 1-ə D, 2-yə E, 3-ə A olacaqdır, dəyər izləyicilər. Nəzər yetirək növbəti e, sualdan öncə bir baxaq bunun statistikasına görə bu suala necə yazıblar. Və təəssüf ki, bu sualda doğru yazanların sayı çox aşağıdır. Yəni 16-dan 145% bu sualı doğru cavabla bilibdir. 66-dan 86% isə bu sualı yanlış yazıbdır və sualdan 16-dan 69% isə ümumiyyətlə imtina edib bu sualı yazmaqdan. Və keçək növbəti sualımıza. Bağlayıcı söz işlənmiş təbəli mürəkkəb cümlələri müəyyən edin. Əncəliyinə bilməlidir ki, bağlayıcı söz budaq cümləsi birinci gələmə e, təbəli mürəkkəb cümlələrin tərkibində işlənə bilər. Yəni ola bilər ki, baş cümlə e, birinci gəlsin, sonra budaq e, belə bu tip cümlələrdə e, bağlayıcı söz işlənə bilməz. Bağlayıcı söz yalnız budaq cümlənin içərisində olur, o budaq cümlə ki, birinci gəlmiş olsun. Bəs bağlayıcı söz ə e, nədir ifadə vasitəsi nədir? Sual əvəzlikləri. Öz funksiyasını itirmiş sual əvəzlikləridir. Yəni öz funksiyasını itirmək nə deməkdir? Yəni daha burada sual əvəzlikləri sual intonasiyası yaratmır. E proqramdan e qarşılıq söz çıxarılsa da, ancaq bağlayıcı sözü e doğru müəyyən etməkdə çox yararlı bir e variantdır ki, bağlayıcı söz olan yerdə o e, yəni cümlədə onun qarşı tərəfindən digər komponentində qarşılıq söz ya olmalıdır ya da bərpa etmək mümkündür. Məsələn, 1-ci bəndə baxırıq. Kim ki öyrənməyi ar bilmir, burada sual əvəzliyini görürük dəyərli izləyicilər və bu biri tərəfdə də ona cavab olaraq qarşılıq söz var. Kim ki öyrənməyi ar bilmir, o istədiyinə nail olacaq. Gördünüz ki, burada da qarşılıq sözü var. Demək ki, bu bağlayıcı söz və bu da qarşılıq sözdür. Ola bilər ki, qarşılıq söz olmasın, özümüz bərpədə. Demək ki, burdakı 1-ci cümlədə bağlayıcı söz varmış. Pislik niyə edirsiniz, axı pislik görərsiniz. Burada sual əvəzliyi var, amma bu cümlənin özü tabesiz mürəkkəb cümlədir. Ona görə də burada bağlayıcı söz ola bilməz, dəyərli izləyicilər. Nə tökərsən aşına, o da çıxar qaşığına. Gördüyünüz kimi burada nə bağlayıcı sözü var və ona da cavab olaraq burada qarşılıq söz var. Demək ki, üçü də qeyd etməliyik. Akif hissələdi ki, bu cümlədə iki bağlayıcısı var. Ancaq bu cümlənin e, tipi birinci baş cümlə, sonra budaq cümlənin gəldiyi dir. Və biz də qeyd etmişdik ki, bağlayıcı söz budaq cümlənin birinci gəlməsi variantında olur. Hara ata ana məhəbbətlə bəzənibsə ora gözəldir. Gördüyünüz kimi burada sual əvəzliyi var, yəni bağlayıcı söz var və orada qarşılıq sözü var. Və doğru cavablarımız 1 3 5 olacaqdır, dəyərlilər izləcilər. Bunun statistikasına baxaq görək bu necədir. E, bu sualı e, doğru yazanların sayı bir qədərlik yaxşıdır digər suallara nisbətən, çünki 34 tam 14% e, bu suala doğru cavab veribdir. Yanlış cavab verənlərin sayı isə 52.47%, 13.49% isə ümumiyyətlə bu sualdan imtina edibdi. Və növbəti suala keçək dəyərləndiricilər. E, bu qapalı sualdır. Qapalı sual olmasına baxmayaraq bu sualda e, doğru yazanların faizi aşağıdır. Adem tanıyiram ki öz ömrünü ancaq elmi araşdırmalara həsr edib cümləsi haqqındakı fikirlərdən biri səhvdir. Soruşur Əncəli bu sualın sxemini, yəni daha doğrusu tipini müəyyən edək. Görək baş cümlə birinci gəlib yoxsa budaq cümləmi. E, gördüyünüz kimi burada e, təbəli müəkkəz cümlə ki bağlayıcısı ilə bağlanıbdır. ki aydınlaşdırma bağlayıcısı ilə bağlanıbdır və ki aydınlaşdırma bağlayıcısı ilə bağlananda demək olar ki birinci baş cümlə, sonra budaq cümlə gəlir. Nə zaman budaq cümlə birinci gələ bilər ki ilə bağlananda? O zaman ki ə e, bu hissədə elə yenicə, təzəcə, indicə sözlərlə hər hansı biri olsun və ya bərpa edə biləsən və e, bu hissəni, yəni birinci hissəni sadələşdirib feili bağlama tərkibi edib bu biri baş cümlədəki nə zaman sualını yerinə gətirib qoya biləsən. Və gördüyümüz kimi bu qayda da e, bura tətbiq oluna bilmir, bilməz də Ona görə də demək ki, birinci baş cümlə gələbdir və ikinci budaq cümlə gələbdir. Demək elə ən birinci C variantını çıxacağıq, çünki bu C variantı doğrudur və növbətə D variantını çıxmalıyıq, çünki burada bağlayıcı ilə bağlanıb və biz də elə e, bu sualın lap izahının əvvəlində dedik ki, bağ ki aydınlaşdırma bağlayıcısı ilə bağlanıbdır. Digər variantlara nəzər yetirək. Baş cümlədə ikinci dərəcəli iz işlənmişdir. Baş cümlə budur, tanıyıram xəbər kimmən kimi alimi və demək ki, ikinci dərəcəli iz, yəni tamamlıq var burada. Bu dağ cümlədə iki tamamlıq işlənmişdir deyir. Növbəti cümləyə baxırıq. Həsredib xəbər, nəyə həsədib araşdırmaları. Birinci tamamlığımızı müəyyən elədik. Nəyi? Ömrünü. Burada bir dənə tamamlıq da var. Demək, 2 dənə tamamlıq işlənib doğru variantdır. E variantına baxaq. Deyir baş cümlənin mübtədası isimlə ifadə olunub. Gördüyünüz kimi bu cümlənin mübtədası buraxılıbdır. Normalda mən olmalı idi və o da buraxılıbdır. Demək ki, bu da yanlış variantdır. Burdan bir əlavə edim dəyərli izləyicilər. Ola bilər ki, bu sualda heç baş və budaq cümlənin yerini müəyyən etməyi bilməmişsiniz. Görsəniz ki, nə birinci cümlədə Nə də ikinci cümlədə mübtəda yoxdur. Heç ümumiyyətlə nə ilə ifadə olunmasını qoyub bir kənara. Heç ümumiyyətlə mübtəda yoxdur. Həsrl edib kim o? Gördünüz ki, bunun da mübtədası o olmalı idi və o da buraxılıbdır. Eee, sualı demək istədiyim odur ki, səbrdən oxuyub axıra qədər daha dərindən düşünsəydiz, bu sual heç tabili mürəkkəb cümlədən anlayışınız olmasa belə, bircə cümlə üzvünü bilsəydiniz, ondan belə bu suala doğru cavab verərdiniz. Ərsənki bu sualı eee cavablandıranların eee A variantını seçənlərin sayı ilə 30 tam 100%-89% olub dəyərli izləyicilər. Eee bu da çox bir aşağı nəticədir. Nəydi A variantı? Boş cümlədə ikinci dərəcəli iz işlənmişdir. Ordu da alimi söz demişdik tamamlıqdı. Eee yəni bu sualı Bu variantı seçənlərin sayı daha çox imiş digər variantlara nisbətən. B variantını seçənlər 6.82%dir. C variantını seçənlər 8.9%dir. D variantı 4.77. E variantına, yəni doğru variantı seçənlərin faizi isə təəssüf ki, aşağı, yəni 30.26%dir. Səhildən imtina edənlər isə 19 tam 17 faizdir ki, ümumiyyətlə heç bu sualı yazmayıb, ötürüb keçiblər. Və gəlirik növbəti sualımıza. Verilmiş nümunələrə əsasən Eylər Venn diaqramdakı yanlış fikirləri müəyyən edin. 1-ci cümlə üçün yazıb ki, müəyyən şəxsli cümlədir. Bəli. Müəyyən etməyə çalışırdı nə maşın. Gördüyünüz kimi cümləmizin mübtədası var və demək ki, bu müəyyən şəxsi cümlədir. Ancaq Euler vind diaqramının -e prinsipi ondan ibarətdir ki, e ortaq fikirlər ortaya yazılmalıdır. Yəni irəliyyir xəbər e nə, kim, daha doğrusu, kənd uşaqları yayırdılar, kim, kənd uşaqları. Yəni bunun da mübtədası var. Mübtədası da varsa, xəbəri də varsa, bu cümlələr müəyyən şəxsdir. Deməli, müəyyən şəxsli e, şəxsi cümlədir. Variantı bura yox, ortaya yazılmalı idi ortiya yazılmadığı üçün bu yanlış hesab olunacaqdır. Ona görə də biri yanlış olaraq seçirik. Eyni sözün təkrarı ilə yaranmış mürəkkəb sözlər zərf və feil bağlama ilə düşünülə bilər. Bəli, bir dəfə bunu maşın dönərək istiqamət müəyyən etməyə çalışırdı desək, feil bağlama kimi düşünə bilərik. Maşın dəfələrlə istiqamət müəyyən etməyə çalışırdı və bura da dəfələrlə sözünü qoyanda zərf kimi də düşünə bilərik. Və digər qoşa-qoşa sözünü isə yalnız Feli bağlama kimi düşünebildiyimiz üçün ikinin burada olması doğrudur. 3-ə bağlı mübtədə isimlə ifadə olunmuşdur. Bu yanlışdır. Yəni hər ikisi üçün deyir bunu. Bu yanlışdır. Niyə yanlışdır, dəyərli izləyicilər? 1-ci cümlənin mübtədası maşın ismi ilə ifadə olunduğu halda, 2-ci cümlənin mübtədası kənd uşaqları söz birləşməsi ilə ifadə olunubdur. Və ona görə də bu yanlış olacaqdır. 3-ü səhv olanları içərisinə yazırıq. Nəqlə cümlədir. Bəli. Gördüyünüz kimi, yüksə his və həyəcanla deyilmədiyi üçün ifadə cümlələridir. Həmçinin xəbərlərin felin əmr şəklində olmadığı üçün əmr cümləsi kimi düşünə bilmərik və e, sonunda sual cümləsi sual işarəsi qoyulmadığı üçün sual cümləsi kimi də düşünə bilmərik. Və ona görə də tək variantımız nəqli cümlədir. Hər ikisi və bu da doğrudur deyə 4-ü yazmırıq. Həmçins xəbərli sadə cümlədir deyir. Bəli. İ gördünüz kimi bunun 2 xəbəri var və ikisi də eyni mübtəda, kənd uşaqları mübtədasına aiddir deyə bu həmzinz xəbərli sadə cümlədir. Ona görə də 5-i götürmürük. Bir qrammatika əsası var, bir qrammatika əsası var. O deməkdir ki, sadə cümlədir. Hər ikisi sadə cümlə olduğu üçün 6 bura yox, ortaya yazılmalı idi. Yəni yerinin yanlış yazılması da yanlış hesab olunduğu üçün yanlış 1 3 6 yanlış hesab olunacaqdır deyə variantlarımız budur və bu sualın statistikasına nəzər yetirək dəyərli izləyicilər. Bu sualı doğru cavablandıranların faizi sadəcə 27.22%-dir. Təəssüf ki, 63.15% bu sualı yanlış yazıbdır və 16.41% isə bu sualı cavablandırmaqdan imtina ediblər, dəyərli izləyicilər. Eee, bunlar dəyərli izləyicilər 2020-ci ilin qəbul imtahanının suallarıdır. 13 və 14 avqust e, tarixində keçirilmiş e, imtahanların sualları idi və içərisində ən çox sevdirdiyim suallar idi bunlar. Bunları sizə e, şərhlədim. E, və siz necə yazdınız? Sizin üçün bunlar doğru idi, mu, yoxsa yanlış mı sizdə yazdınız? Bunda öz fikirlərinizi şərh bölməsində paylaşa bilərsiniz. Diqqətinizə görə təşəkkürlər. Hər birinizə uğurlar.